Salamlayıram sizi, əziz bacılarım, qardaşlarım. Hoş gördük, hər birinizi, qonaqlarımıza da xoş gəlmisiz deyirəm. Və hər birinizi görməyə şadam. Həqiqətən <coughs> Ramil qardaş bayaq dedi. Öz yaxınlarımızı, doğmalarımızı heç görmürük, amma bir-birimizi görəndə çox sevinirik və görməyəndə də çox kədərlənirik ki, görəsən kimsə niyə yoxdur? Və hər birinizə görə həqiqətən Rəbbə minnətdaram. Mən <coughs> Mənim yadımdadır ki, mən tək idim, evdə tək idim, bir uşaq idi, qardaşım, nənəmgil, nənəmgil saxlıyırdılar və bir anam idi, bir də mənim atam da rəhmətə getmişdi. Həmişə, həmişə darıxırdım. Həmişə deyirdim, ayda kaş mənim çoxlu bacılarım, qardaşlarım olardı, çox olar. Deyə, olardı. Sayısız, hesabsız olardı. Onlarla danışardım, onlarla oynayardım, onlarla görüşəydim, onlarla nə bilm, nə şey edərdim. Və <coughs> imana gələndən sonra Rəbb dedi, ala. Buyur. Bu da sənə. Çoxul bacılar, qardaşlar və <coughs> həqiqətən hər birinizə görə Rəbbə minnətdaram ki, Rəbb mənə sizləri verib. Siz mənim əsl bacım və qardaşımsınız. <coughs> və istəyərdim müqəddəs kitabdan yenə Matta müjdəsindən vəz edim. Keçən dəfə biz danışdıq. Siz dünyanın duzususunuz. Bu haqqda danışdıq. Və indi isə bu gün onun ardını danışacağam. Biz keçən dəfə öyrəndik ki, bildik ki, İsa Məsih deyəndə ki, siz dünyanın duzusus. Nə demək istəyirdi bizə? Yəni biz Məsihçilər bu dünyanı təmizliyirik. Biz keçən səfər araşdırdıq, gördük ki, sən demə duz təmizliyir. Bir çoxlarınız bəlkə də yoxuyduz, bir xatırlatma eləyim. Dənizlər duzludur. Ona görə ki, suları təmiz olsun. Və duz bir çox şeyləri təmizləyir. Duz bir çox mikrobları öldürür. Və bənzətmə də budur ki, biz də bu dünyanı təmizləyirik. Və sonra duz nə edir? Çürümənin qarşısını alır. Biz məsihçilər bu dünyadakı insanların çürüməsinin, məcazi mənada danışıram, məhv olmasının, əbədi odda yanmasının biz qarşısını alır. Və bir bənzətmə də İsa Məsih deyir. İsrail xalqına və bu gün də bizə o bu ayələrdir. İstəyirəm bir yerdə bu ayələri oxuyaq, sonra fikirlərimi sizinlə bölüşəcəm. Matta müjdəsi 5-ci fəsil 14-16-cı ayələr. Siz dünyanın nurusunuz. Dağın zirvəsində qurulan şəhər gizli qala bilməz. Heç kim çırağı yandırıb qabın altına qoymaz. Əksinə çıraqdana qoyar ki, evdəkilərin hamısını işıqlandırsın. Eləcə də sizin nurunuz insanların qarşısında elə parlasın ki, onlar xeyirxah işlərinizi görüb göylərdə olan atanızı izzətləndirsinlər. Amin. Amin. Çox gözəl ayədir. Çox möhtəşəm sözləri var və həqiqətən biz bu ayələrdə görürük ki, Rəbbim bizə baxış bucağını görürük. Rəbbim bizə verdiyi qiyməti görürük. Rəbbim özə verdiyi dəyəri görürük. Rəbbim bizi hansı ölçü ilə ölçdüyünü görürük ki, o elə vacib Bəs indi mən bu haqqda danışacağam. Olan bəs indi bizim üçün vacib deyil, çünki əl çatandır bu haqqda daha xırda danışacağam. Amma elə vacib şeylər ilə bizim müqayisə edirdi ki, bunlar o dövrdə çox əl çatandır şeylər değildi. Mən keçən dəfə duz haqqında danışdım. İndi duz 40 qəpi, 50 qəpi alırsan. O dövrdə duz tapmaq üçün Çox pul verməliydin, çox əziyyət çəkməliydin və çox az miqdarda tapırdın. Rəbb bizi duza bənzədir. Və ya xoddan nur, və ya xodda işıq. O dövrdə işığın olması, od qalmaq üçün işıq yandırırdılar. İndi bildiyimiz işıq deyəndə biz bunu fikirləşirik. Amma o dövrdə işıq deyəndə insanlar lampa yox idi. İnsanlar o dəqiqə alov, məhşəl ə nə bilm nəsə yanan bir ə, çol və ya xodda ocaq fikirləşirdilər. İsa Məsih də deyəndə siz dünyanın nurusunuz, siz dünyanın işığısınız. Avtomatik insanların beyninə bizdə işıq var deyə beynimizə işıq gəlir, lampçıq gəlir, fənər gəlir. Amma insanın beyninə od gəlirdi, alov gəlirdi ki, necə yəni biz alovuq, alov tapmaq çox çətindir. Yandırmağa heç nəyin yoxdur. Çox çətindi alov e, qalmaq, alov tapmaq. Hətta bir şey deyim ki, biz indi səfərə gedəndə özümüzlə nə götürürük? Bax, xaricdən qonaqlarımız gəlir. Biz rayona gedirik. Xarici özümüzlə nə götürürük? Pal, paltar. Düzdür? Və yaxud da amma o dövrdə bilisiz insanlar nə götürürdülər səfərə gedəndə? Köz. Dəmir qabın içində köz götürürdülər və onu özləri ilə apardılar, düstürliyə, düstürliyə. Niyə görə aparırdılar ki? Yolda hardasa dayananda orda ocaq qalasın həm oradan isinsin, həm oradan qidalanсын, həm də ocaq onu qorusun. Çox çətin idi. Çox çətin idi o dövrdə sən bir otaq əldə eləyəsən və insanlar əziyyət çəkib, günlərla əziyyət çəkirdilər ki, onların odu sönməsin ki, onlar bir daha oodu qalamaq üçün böyük çətinlikdən keçməsinlər. Və hətta istəyərdim müqəddəs kitabdan yaradılış kitabından bir ayəni oxuyum sizə. Demək İbrahım Allah İbrahimə deyir ki, oğlunu get Moriya dağına, orada oğlunu qurban gətir. Yaradılış 22-ci fəsil 6-cı 7-ci ayını oxuyuram, diqqətlə qulaq asın. İbrahim yandırma qurbanı üçün odun götürüb oğlu İshaqı kürəyinə qoydu. Oldu və bıçağı isə özü götürdü. Onlar birlikdə getdilər. İshaq atası İbrahimə çağırdı. Ay ata, o cavab verdi. Burdayam oğlum. İshaq dedi, od və odun var. Bəs yandırma qurbanı olacaq quzu hardadır? Fikir verirsiniz? İbrahim evdən çıxanda özü ilə nə götürmüşdü? Od götürmüşdü. Kömür götürmüşdü çünki dağda qurban yandıracaq. Bax o dövrdə od çoxça. Ona görə İsa məsih deyəndə ki, siz dünyanın nurusunuz. Ola bilsin bugünkü gün biz ona o qədər də önəm vermərik ki, hə nuruq də, yəni üzü nurlu, siması gözəl. Xeyr. Amma o dövrdə İsrail xalqı bunu çox yaxşı anlardı ki, çox dəyərli, çox qiymətli bir varlıqdan danışır İsaməsi. Siz dünyanın odusunuz, belə deyək. Və od ilk növbədə nə edir? İşıq verir. İkinci növbədə nəsə hazırlamaq üçün sənə kömək edir, üçüncü növbədə səni qoruyur. Yəni insanlar hətta indi də sən əgər meşədə qalırsansansa, sən təhlükəli bir yerdə heyvanlardan da təbii ki, təhlükəli bir yerdə qalırsan, sən orada od yandırırsansansa, çox heyvanlar oddan qorxurlar, ona yaxın gələ bilmirlər. Və fikir verin, İsrail xalqı Misirdən çıxanda Allah onları gecə od sütunu dirəyində qoruyurdu həm onlara yol göstərirdi. İşıq vasitəsilə onlara işıq salırdı, yol göstərər, həm də Allah onları qoruyurdu. Bütün e, vahşi heyvanlardan, ümumiyyətlə insanlardan da və qırağdan insanlar ora hücum etmək istəsədi o oda kim yaxınlaşa bilərdi. Və bilirdilər ki, o od onları yandıra bilər və yandırmışdı da. Allahın odu misirliləri yandırmışdı. Səhər açılanda Calam deyir ki, Allah odda və buludda misirlilərə baxdı və o misir odla buludla misirliləri yandırdı, e, suda batırdı, arabalarını e, sındırdı. Onların ona görə bunu insanlar eşidirdilər. Və ona görə odun əhəmiyyəti çox vacib idi o dövrdə. Mən istəyirəm ki, İsa Məsihin bizə verdiyi bu dəyəri biz bu gün tam başa düşərik ki, o bizə hansı dəyər verir. Və ümumiyyətlə burda nur yazılıbdı. Biz nur sözünü adətən ruhani belə deyə söhbətlərdə istifadə edirikdə, məsələn, ruhani bir insan olanda deyir nurani bir insan və yaxud da nur sözü adətən Allaha aid, tanrıya aid olan sözlərdə istifadə olunur ki, Allah nurdur. Onunsa Allah gözəllikdir. Məsələn, heç kim evdə demir ki, nuru ordan yandır. Hə, bizim nurumuz yanmır. Sizdə də nur yanır. Heç kim bu sözü istifadə eləmir, düzdür? Həmin işıqdan istifadə eləyirik. Ruhani söhbətlərdə, terminlərdə nur sözündən istifadə edirik. Amma bu bizim dildə belə də nur və işıq başqa dillərdə yoxdur. Türk dilində də işıqdır, rus dilində svetdir, ingiliscədə light. Başqa bir söz, sinonim söz yoxdur. Ona görə başqa dillərdə belə deyilir. Siz dünyanın işığısınız. Yəni siz dünyanı işıqlandırırsınız və ə, və ə, necə ki o dövrdə ə, mən bayaqdan deyirəm o bu haqqdakı od, işıq çox vacib idi. Əslında indi də vacibdir. İndi də bu işıq və od çox vacibdir. Mən deyərdim ki, bu işıq daha çox vacibdir bəlkə də. Çünki hər şey işıq vasitəsilə işləyir. İndi heç kim evdə çox az az od qalıyır, ancaq qaz yandırırıq. E, təsəvvür edin ki, işıq nə qədər vacibdir ki, evdə işləyən hər şey artıq işıqlandır. İşıq söndü, paltar yuyan, qab yuyan, e, toz soran, e, telefon, televizor, heç nə e, kombi heç nə işləmir və sən əziyyət çəkə bilərsən və istəyərdim ki necə ki o dövrdə od çox vacib idi deyə İsa məsih biz ona bənzətdi, bəs bu gün dünyada ən çox insanlar üçün vacib olan nədir sizcə ki, məsələn, biz onu götürüb özümüzə tətbiq edə bilərik. Məsələn, bu sözə ki, hə siz dünyanın nuru deyilsiz, siz dünyanın bu şeyisiz. Nədir? <laughs> Yox, o da yaxşıdır. O da yaxşıdır. Başqa nə fikr ola bilər ki? Bu i̇nternet. internet, internet. Baxın, internet həqiqəti sizə deyim, bu gün internet o qədər vacibdir ki, Bu gün insanların çoxusu internetlə işləyir. Bu gün insanların çoxusu internetdən məlumat alır. Artıq kiminsə yanında nəsə deməyə, nəsə deyəndə ki, mən bilmirəm, adam belə utanır və yaxud da başqası məim yanında deyirəm, qardaş bilmirsən, ged internetdən oxu da. Öyrən də, araşdır da. Və yaxud da internet vasitəsilə biz başladıq toplanıq eləməyə, müjdəni yaymağa. İnternet vasitəsilə bir nəfəri müjdələdiyinə 5 dəqiqənin içində 10 min nəfəri müjdələyə bilirsən. Bu çox yaxşıdır. İnternet vasitəsilə mən Həftədə 2 dəfə dərs öyrənirəm. Çox y oturmuşam evimdə, səhər-sər dururam, heç ora getmirəm. Çox yaxşıdır, çox vacibdir və internet o qədər geniş məlumatlıdır ki, hər kəs ordan məlumat ala bilər, hər kəs ordan nəsə öyrənə bilər. Mən bu vazi hazırlayanda ürəyimə gəldi deyim yəqin ki olacaq olanda mən xatırlayırsınız vaxt gələcək ki heç kim artıq telefondan danışmayacaq artıq telefon nömrələri adı yox olacaq unudulub gedəcək hamı artıq internetlə indi demək olar ki mən gündə çox az telefondan danışıram mamam ki hər gün mənə zəng gedir tez-tez və hətta çox az adamlar da Bütün işlərimiz internetdən səs göndərmək, şəkil göndərmək, yazı yazmaq, daha çox internetlə vasitəsilə bir-birimizlə biz ünsiyyətli oluruq. Və təsəvvür eləyin, bu gün bu gün İncildə bu ayəni götürüb yazır ki, siz dünyanın internetisiz. <laughs> Və necə olar? Vacibdir. Vacibdir ki, internet bu gün bu dünyaya necə lazımdırsa, məsihçilər də bu gün bu dünyaya lazımdır. Təsəvvür edirsiniz, internet bu gün necə vacibdirsə, məsihçilər də bu gün bu dünyada olmağı vacibdir. Ona görə vacibdir ki, hər bir sahəsində məsihçilər bu dünyanın təsir eləyə bilər. Amma bu dünyaya vacibdir deyəndə bu dünyanı sevmək üçün yox, bu dünyanı dəyişmək üçün məsihçilər bu dünyaya vacibdirlər. Fikir verin, bu gün Dünya məsihçilərdən çox şey öyrənir. Dünya deyəndə mən dünyadakı insanları nəzərdə tuturam. Bu gün dünya məsihçilərdən bir çox nümunələr götürür. Məsihçilərin etdiyi bir çox şeyləri bu dünyadakı insanlar təkrarlayırlar. Məsihçilər bizdən bilirik. Allahdan, Allah öyrədir bizi. Allahın sözündən bildiyimizə görə, onu etdiyimizə görə onlar da bizdən baxırlar, görürlər və öyrənirlər. Və bir həqiqət deyim, əziz bacılarım, qardaşlarım, Bu gün bu dünyanın qalması bizə görədir. Bu gün dünyanın var olması məsihçilərə görədir. Gəlin müqəddəs kitabdan 2 Saloniklər 2-ci fəsil 6-cı 7-ci ayələri sizin üçün oxuyum. Havari Pavl deyir: "Bəli, vaxtında meydanə çıxsın deyə indi o adama nəyin mane olduğunu bilirsiniz." Hələ indi də qanunsuzluğun sirli gücü fəaliyyətdədir. Ancaq hələlik həmin gücə mane olan şəxs aradan qalxana dək belə olacaq. Başa düşdünüz bu a yani, yoxsa yenə oxuyum? Deyir ki, Hvar Power burada Saloniklərə deyir ki, bu gün qanunsuzluğa mane olan bir güc var. O aradan qalxana dək o güc qalacaq. Və o aradan qalxandan sonra məhf olacaq hər şey o güc məsihçilərdir. O güc bizləridir. O güc müqəddəs ruhun yer üzündə olmasıdır. Müqəddəs ruh da yer üzündə biz məsihçilərdədir, imanlılardadır. Və biz nə qədər ki bu dünyada varıq, bu dünya duracaq. Elə ki Allah bizi götürdüyü yer üzündən, bu dünyanın nə edəcək? Məhf edəcək. Bunun müqəddəs qalandır. Ona görə görün biz Allah bizə nə qədər dəyər verir, nə qədər qiymət verir və Vəq kitabında bir ayə var. Orda deyilir ki, Yahya bunu Vəhdə görür. Deyir mən gördüm ki, orada öldürülmüş müqəddəslər var və onlar Allah'a deyirlər ki, nə vaxt bizim qisasımızı alacaqsan bu insanlardan? Və deyir ona onlara deyildi ki, Sizin kimi əziyyətçə əziab çəkən, sizin kimi öldürülən, iman edən insanların sayı tamamlananadək biraz gözləyin. Bəli, bu dünyada hələ də iman etməmiş Allahın balaları var və onlar da iman edəndən sonra hər şey tamamlanacaq. Allah bu dünyanı məhf edəcək. Və ona görə əziz bacılarım, qardaşlarım, Allah sizə, bizə İmanlılara övladlarına nur deyəndə bunu nəzərdə tutur. Bu dəyərin başa düşməsini istəyir biz tərəfindən ki, biz nə qədər dəyərliyik bu dünya üçün, Allah üçün və bu dünyaya biz necə təsir edə bilərik? Allah biz elə belə çağırmayın. Hə gəl iman et ki, cənnətə yox. Allah sənə dəyər verir. Allah sənə qiymət verir. Allah sənə hansı ölçü ilə ölçür? Allah sənə hansı gözlə baxır? Amin. İsa nur deyəndə bunu nəzərdə tuturdu. Və sonra Çalamın növbəti bəndində deyilir ki, dağın zirvəsində qurulan şəhər gizli qala bilməz. Və nuru deyir, sonra bir məsəl çəkir ki, insanlar başa düşsünlər. Çünki o dövrdə insanlar çarşılığı yüksək yerlərdə şəhəri, evi qursunlar ki, ora düşmən hücum edəndə çətinlik çəksin ora qaxmağı, oranı işğal etməyi. O dəyə insanlar anlayıırlar İsa Məsih nə deyir ki, dağın zirvəsində. İndi də qədimdən qalan bir çox hətta məbədlər belə zirvədədir, dağın hündür yerlərindədir ki, o hər yerdən görsənsin. Və İsa Məsih burada bunu deyəndə o onu da bildirir ki, yəni mənim övladlarım, sizlər imanlılar gizli qala bilməyəcəksiz. İmanınızı gizlədə bilməyəcəksiniz. Buna narahat olmayın və heç buna çalışmayın da çünki alınmayacaq indidən sizə əmin edirəm sizə garantı verirəm ki əgər sən iman etmirsənsə istəyirsən ki onu gizdədəsən heç kim bilməsin Heç narahat olmayın. Allahın köməyi ilə elə qəşə biləcəklər ki, istədin belə istəmədin. Mənim yadımda da universitetə təzə girmişdim, təzə iman etmişdim. Ramil də təzə iman edib. Hə indi bir-iki nəfərə danışmışdı müsəmməsi haqqında. Çöldə dayanmışıq Ramillə mən. Uşaqlar da, universitet uşaqlar hamısı o tərəfdə dayanıblar. Hə birdən onların içindən biri qaydasan ki, Zəki, adı da yadımda. Zəki qaydasan ki, ay uşaqlar, bax bu oğlanlar var. Bunlar deyirlər ki, müsəmməsi Allahın oğludur. Hamı belə çevrildi bu tərəfə. Hə gəlin bura söhbət eləmişik, bir dərs söhbət elədik. Heç kim dərsə, universitetin oğlanlarının heç biri dərsə girmədi. Bir dərsdə 90, 90 dəqiqədir də 2:45, 90 dəqiqə. Bunlar sual verir. Ramil də təzəmanə gəlir. Mən də, tə, mən də o qədər bilmirəm, Ramil də o qədər bilmir. Ürəmdə deyirəm, ya Rəbb, mənə köməklə bu insanlara cavab verə biləm. Bir ordan sual verir, biri burdan sual verir. Bir Allahın köməyi ilə bir tähərinə hamısının suallarına cavab verdik. Sonra Mən yaxın olan bir iki uşağı yaxınlaşdırmaydı, dedi Ci Rəşad. Sabah universitetə gəlmə, uşaqlar planlaşdırıla ki, səni döysünlər. Sabah Ramil də sən də universitetə gəlməyin. Dedim, gələcəm. Qoy döyünlər döysünlər. İnan, sabah da gəldim universitetə. Nə məni döyən oldu, nə bir şey. Mən Allah'a güvəndim. Dedim, mənə Allah qoruyacaq. Və ona görə İsa Məsih burada deyir ki, iman edən, iman edən nəyə bənziyir? Dağın başında çılan bir şəhərə. Onu necə gizlətmək olar? Onu gizlətmək üçün görək dağı yerindən dağıdasan, düzləşdirirsən ki, şəhərdə gizlədəsən. Yəni bizim də imanımız gizlənə bilməyəcək və unutmayaq, əziz bacılarım, qardaşlarım, bu dünya bizi görür. İnsanlardan danışıram. Bu dünyadakı insanlar bizə baxır, bizi izləyir, bizə diqqət eləyir. Nəzərləri, fikirləri Nə bilm, nəzər nöqtə nəzərləri, yəni toçcası hamısı bizdədir. Nə geyinirik, nə yeyirik, hara gedirik, harda qalırıq, kimlə danışırıq, necə otururuq, necə Bəli, məsihçilər həmişə belə olublar. Məsihçilər həmişə diqqət mərkəzində olublar. Niyə görə? Çünki Allah bizi qaldırıb. Allah səni qaldırıb qoyub dağın başındə deyil, deyilə nə özünü qaldırıb qoyumsan dağın başına. Bu məcazın əslində bu qədimdən gəlir. Bu yaxşı sözdür ki, dağın başı təhlükəsizdir. Allah bizi həqiqətən qaldırıb, qoyub yüksək bir yerdə. Bu Rəbb-in sənə, mənə, bizə verdiyi dəyərdir. Əziz bacılarım, qardaşlarım. Amin. Amin. Şükür Rəbbimizə. Və sonra növbəti ayənin növbəti bəndlərində nə deyir? Deyir, heç kim çırağı yandırıb qabın altına qoymaz əksinə çıraqdana qoyar ki, evdəkilərin hamısını işıqlandırsın. İsa Məsih bununla məsəllərlə istəyir ki, biz başa düşək ki, Rəbb sənə mənə nə demək istəyir. Nur dedi, şəhərə bənzətdi və sonra ə, sənin evdə istifadə etdiyin bir əşya ilə sənə bu misalı başa salır ki, sən deyirsən evində şamı yandıranda bugünkü gündə deyək də, işıqlandı şamı yandıranda onu stolun altına qoymuruq ki, Stolun üstünə qoyuruq. Niyə görə stolun üstünə qoyuruq? İşıq saçsın kənara. İşıq saçsın. İşıq versin və insanlar həm onun yandığını görsünlər ki, orada alov var. Orada səni yandıra bilər. Orada sən yemək hazırlaya bilərsən və insanlar həm də o alovun işığında başqa şeyləri görsünlər. Və bu da bir siz nə deməkdir? Bu da odur ki, Allah deyir ki, Mənə iman edən sizlər, mənim övladlarım, siz yanan bir çıraqsınız. Biz imanlılar, məsjidçilər yanan bir çırağıq və Allah da deyir ki, necə ki çıraq yananda onu alta qoymunlarsə, mən də sizi alta qoymayacağam. Mən sizi yandırıram ki, başqaları o işığı görsünlər və başqaları da siz öz işığınızla yandırasınız. Bu dünyada insanlar sönük çıraqdılar sönük çıraqdılar. Bəli. Yəni fitil var. Yanmaq üçün var. Bədən var, ürək var. Deyək ki, benzin var, hər şey var. Yanmaq üçün var. Sadəcə alov yoxdur. Sadəcə alov yoxdur. O alov da biz məsihçilərdədir. O alovda müqəddəs ruhdur. O Allahda sən sən mənəm ki biz o insanları yandıra bilərik. Biz o insanları Allah üçün yandıra bilərik. Yandırmaq yəni canlandırmaq, həyata qaytarmaq, xilas etmək, əbədi həyatı qazandırmaq deməkdir yandırmaq o insanlar üçün. Bilsiniz, elimizdə çox gözəl bir məsəl var. Deyəcəm, hamınız biləsiz. Əgər bir evdə, bir ailədə, bir obada Bir möhtəbər insan, bir hörmətli insan və yaxud da cavan bir insan, və yaxud da hamını sevinən bir insan öləndə sən o evə gedib soruşanda ki, sizin evdə nə olub? Bir söz nə deyirlər? Evimizin çırağı söndü. Elimizin çırağı söndü. Obamız qaldı şamsız. Bir dənə gümanımız ona gəldisə. Fikir verin, bu söz hardan gəlir? İncildən gəlir. İnsanın çırağa bənzətmək müqəddəs kitab İncildən gəlir ki, bizim elimizdə, bizim dilimizdə bu söz var ki, evimin çırağı söndü. Məsələn, mənim atam ölüb. Pastanə deyirdi, bizim evin çırağı sönüb. Bizim evdə çıraq yanmır, işığımız sönüb. Yəni böyüğümüz ölüb, atamız ölüb və ya xotbalam ölüb və ya bir yaxınım rəhmətə gedib. Bax bu söz əzizlərim, burdan gəlir ki, Allah Biz insanlar, biz övladlarımızı çırağa bənzədir ki, biz başqalarının da sönmüş çırağını yandıraq. İblis hamının çırağını söndürüb, hamının. İsa Məsih tanımayan hər bir insanın çırağı sönülüdür. İmanətçilər yanacaqlar. İmanətçilər başlayacaqlar yanmağa. Bəyər dedim, yenə demək istəyirəm. Yanmaq üçün hər şey var. Sadəcə müqəddəs ruh bir alovdur ki, onu başlaya bilərləvlandırmağa. Əgər sən başlayırsan, Allah üçün yaşamğa, həqiqi yaşamğa, zövqlə yaşamğa və əbədi həyata nail olmaq. Amin. Amin. Və sonra ayənin növbəti bəndində az qalıb axırıncı hissəsidir. Və deyir, eləcə də sizin nurunuz insanlar qarşısında elə parlasın ki, onlar xeyirxah işlərinizi görüb göylərdə olan atanızı izzətləndirsinlər. Amin. Xeyirxah işlər. Fikir verin, Allah burada bizə e, bir tapşırıq verir. Sanki bir e, tapşırıq verir ki, bax gedin belə edin, xeyirxah işlər görün. Niyə? Çünki insanlar sizin xeyirxah işlərinizi görəndə nə baş verəcək? Ata izzətlənəcək. Fikir verin, bizim etdiyimiz yaxşılıq bayaq qardaşım dedi, ən xırda bir iş ən xırda bir şey insanlar görür. Ola bilsin sən görməyəsən. Ola bilsin sən deyəsən qardaşım dediyi kimi mən nəyiniram. Amma inanın görürlər. Başqaları görüb və Allahı izzətləndirəcəklər. Amma nəyin ki bizim həyatımızda, əməllərimizdə pislik, murdarlıq, iyrəncilik olsun. Onda Allahımızın adı küfrlə çəkiləcək. Ona görə siz bacılarım, qardaşlarım, gəlin çalışaq həyatımızdan pis işləri təmizləyək. Pis işləri uzaqlaşdıraq pis işlərdən qaçaq ki, qoy e, həyatımızda xeyirxaq işlər görülsün ki, Allah həzzətlənsin. Və əgər bu sadaladıqlarımla, bu Allahın verdiyi dəyərlərdən, bu Allahın üstün tutduğu cəhətlərdən heç birisi səndə yoxdusa, ola bilər. Ola bilər. Sən dünyanın nuru ola bilərsən. Sən dünyanın işığı ola bilərsən, sən dünyanın dağın başında qurulan şəhər ola bilərsən. Sən yanan bir çıraq ola bilərsən. Sən dünyanı təmizləyib, dəyişib, təsir edə bilərsən, isaməsə iman etsən. Və bu gün istəyərdim, gəl Allah qarşısına, de görəm mən istəyirəm ya Rəbb. Mən istəyirəm məni nur elə. Məni işıq elə. Məni dəyiş, mənim əməllərim xeyirxah olsun. Mən istəyirəm Qoy mən də başqalarını qaranlıqdan işığa çıxardım. Qoy mən də başqalarının sönmüş çırağını yandırım. Ya Rəbb, məni də yandır, məni də alovlandır. Bunu edə bilərsən. Bunu Allahdan ala bilərsən. Çünki Allah bu qiyməti sənə də verib. Allah bu dəyəri sənə də verib. Allah bizə baxdığı kimi sənə də bu gözlə baxır. Qırağda dayanma. Gəl İsa məsihinin huzuruna. Onu qəbul et və sənin çırağın yanacaq həqiqətə deyim sənə yanmaq yaşamaq deməkdir və əgər sənin çırağın yanmırsa sən yaşamırsan sən ölüsən əgər yanırsa sən yaşayırsan bilirsiniz müqəddəs kitabda sonunda bir ayəni istəyirdim və bu ayəni hamımız bir yerdə oxuyaq İsa peyğəmbər 42-ci fəsil 6-cı 7-ci ayələrdə yazılıb mən rəb Salihliyimlə səni çağırdım. Sənin əlindən tutacağam, səni qoruyacağam. Səni xalqım üçün əhd edəcəyəm. Millətlərə nur edəcəyəm ki, körlərin gözlərini açasam, zindandan dustaqları, zülmətdə həpsxanada oturanları azad edəsəm. Amen, amen, Rəbb səni gözləyir. Gəl Gəl Rəbbə tərəf, Rəfsənin vasitənlə bu işləri görmək istəyir. Rəfsəni nur etmək istəyir dedi kimi. Rəfsəni vasitənlə körlərin gözünü açmaq istəyir. Zindandan, qaranlıqda, zülmətdə oturanları xilas etmək istəyir. Həbsxanada, iblisin həbsxanasında bu dünyadan getmir söhbət. Azad etmək istəyir. Gəl Rəbbə, qoy o səni nurlandırsın və sən də olasan bu dünyanın nuru. Amin. Rabb bu işte her birinize hayır dua versin.